28 yaşlı gənc qız evtanaziya yolu ilə ölməyə qərar verib. Hollandiyalı Zoraya bir neçə il əvvəl evtanaziya etməyə icazə almaq üçün həkimlərə müraciət edib. O, depressiya, autizm və şəxsiyyət pozuntusundan əziyyət çəkib. Fiziki cəhətdən sağlam, sevgilisi və iki pişiyi olmasına baxmayaraq, gənc qadın həyatına son qoymaq qərarına gəlib. Psixi müalicə alsa da, dərmanlar qəbul etsə də, həkim müalicənin qıza kömək etmədiyini təsdiqləyib. Evtanaziya Hollandiyada qanuni olsa da, adətən ağır xəstəliyi olan insanlar tərəfindən istifadə olunur. Nəhayət, çox saylı müraciətlərdən sonra Zoraya depressiya ilə mübarizə aparmaqdan yorulduğu səbəbi ilə evtanaziyaya icazə verilib. Evtanaziya yaxın həftələrdə baş tutacaq. Təyin olunmuş gündə həkim briqadası qızın evinə gələcək. Əvvəlcə sakitləşdirici dərman qəbul edəcək, sonra komaya salınacaq və yalnız bundan sonra ürəyini dayandıracaq dərman vurulacaq. Qeyd edək ki, 2001-ci ildə Hollandiya evtanaziyanı qanuniləşdirən ilk ölkə olub.